sallallahu aleyhi ve alihi ve sellem. Ve ala ehle beytihi tayyibine tahrinel ma'sumin. Siyyama namusul dehr veliyyel asr Hucet ibnil Hasan. Accalallahu ta'ala faracahu şerif. Ve le'netullah ala a'adaihim ecma'in. Rabbi şrah li sadri ve yassir li emri. Vahlul ugdeten min lisani. Yefkahu kavli. Esselamu aleyküm ve rahmetullah. Ağamız, seyyidimiz, mevlamız, başımızın tacı, kalplerimizin nuraniyeti, İmam Zaman aleyhisselamın salamet olması, nazenin kalbinin bizlerden razı ve hoşnut olması, düşmenlerinin mehvi ve zuhurunun teciline salavat hediyeler. Allahümme salli ala Muhammed ve ali Muhammed. Hudavend-i Muteal gelen günlerimizi hayır eylesin inşallah. Amin. İbadet, itaatlerimizi, ziyaretlerimizi kabul eylesin inşallah. Ve Hazreti Zehra sallallahu aleyha'nın dünya ve ahiret şefaatinden bizleri binasip etmesin inşallah. Bu mecliste dualar olacak. Hudavend-i Muteal Hazreti Zehra sallallahu aleyha hürmetine bütün dualarımızı müstecab eylesin inşallah. Dünyada həqiqəti dərk eləmək üçün bütün məxluqat, başda insan, Əhl-i Beytə möhtacdır. Bunlarsız mümkün deyil. Yəni insan başa düşsə ki, haqq budur. Seçə bilsə haqqı batildən və bilsə ki, batil budur. Buna görə Əhl-i Beytə, Peyğəmbər və Əhl-i Beytinə insan möhtacdır. Onlarsız mümkün deyil. Çünki onlar məxluq, xaliq yolunu əzbər bilirlər. Çünki onlar bu yolu dəfələrlə gediblər, gəliblər. Əmir Əl-Möminin buyurdu, Səluni qəblə ən təfqiduni. Soruşun məndən nə qədər ki itməmişsiniz. Bəziləri deyirlər, əslində bu ərəbi baxanda bu cümləyə mənası budur ki, soruşun məndən nə qədər ki məni itirməmisiniz. Əslində ərəbin mənası budur. Belə çıxır. Qəblə ən təfqiduni. Məni itirməmişdən qabaq məndən soruşun. Amma böyük ustadlar buyururlar ki, məna o deyil. Buyurur, məna budur ki, nə qədər itməmisiniz siz məndən soruşun. Yəni insan bunlar olmasa bu aləmdə itər. Heç bir yolu kəşf eləyə bilməz. Onlar ki bu aləmdə hər neysə kəşf eləyirlər, hətta cazibə qüvvəsin. Hətta fiziki göylərə gedib haralardasa fırlanırlar. Hudavend-i Muteal Ər-Rəhman surəsində buyurur ki, əgər bu cinlərdən insanlar ləv içtəmə əl cinnə vəl insu, birdən bu cinlərdən insanlar bir yerə cəm olsalar və istəsələr nüfuz etsinlər göyə, Hudavend-i Muteal buyurur, lə tənfuzunə illa bir sultan, sultanın icazəsi olmasa nüfuz edə bilməzlər.
neçə illərdir biz mənbər altında oturmuşuq. Və əslində bu mənbərlər biraz ağırlaşmalıdır da, yüngülləşməkdənsə ağırlaşmalıdır. Bəzən söhbət eləyirdik ki, insanların ayaqları yerdədir. İndi görək, söhbət eləyək ki, insanların başları göydədir. Artıq biz özümüz də vəziyyətimizi dəyişməliyik. Əhl-i beytə nisbət, məsumlara nisbət. Qabaq başa düşürdük ki, bir varlıq var, məsələn, Həzrəti Zəhra salamullah əleyhə bu aləmdə 18 il yaşayıb, 9 il Ağa Rasulullahın evində, 9 il Əmirəl-Möminin evində dünyaya götürdüyü 4 uşağı və dünyaya götürə bilmədiyi bir uşağı. Ki, bunlar onun haqqında olan həqiqətlərdir. Qabaq bu qədər bilirdik tarixin. Bugün biz başa düşməliyik ki, bu əlifba ilə biz bu şəxslərin həqiqətin çatdıra bilmərik. Bu əlifba yetəricən deyil. Bu 32 hərif ki var, bir-birinin yanına qoyuruq, calıyırıq. İndi mən danışa-danışa bu 32 hərifdən istifadə edirəm, bir-birinin yanına qoyuram, neysə çatdırım. Kəlam acizdir. Yəni, əslində qələm utanır. Desin ki, mən ağvərəq üstündə sürüşürəm. Nəsə hərfləri bir-birinin yanına qoyub, nəsə icad eləyəcəyəm, siz oxuyacaqsınız, neysə başa düşəcəksiniz. Bu, onun əsli həqiqəti deyil. Qələm özü deyir ki, mən utanıram vərəq üzərində sürüşüm, Zəhra yazım. Çünki kəlamdan xaricdir. Niyə? Ona görə ki, bu əlifba insanın ağzından çıxar, ya əli sürüşər vərəqdə yazar, əgər ağzından çıxsa qulaq qədərdir, sürüşsə göz qədərdir, oxuyacaq. Bunlar hamısı buralıqdır, həqiqətlər olarıqdır, oralıqdır, yəni həqiqətlər oralıdır. Bu dediklərimiz buralıdır. Ona görə mümkün deyil. Həzrəti Zəhra salamullah əleyhə ki, bugün şəhadətidir. Həzrəti Zəhranın adını çəkirəm. Bunları əlifba qalıbına salmaq mümkün deyil. Salaq qalıbı və başa düşək, bilək ki, nədir? Məsələn, rivayətdə var, buyurur, Həzrəti Zəhra salamullah əleyhə göy zöhrəsidir. Yerin zəhrası, göyün zöhrəsidir. Həmən zöhrə ulduzu. Biz ulduz qədər başa düşərik bunu. Amma insanın bir ayağı burada ola, yəni yer zəhrası. Amma adı harda ola, zöhrə, göydə zöhrə ola. Qur'an-ı Kerimdə Xudavəndi Mutal buyurur ki, biz aləmi yaradandan sonra göydə o ulduzları yer əhli üçün ziynət yaratdıq. Deməli, bu ulduzlar ki, biz görürük, hamısı bizim üçün bir ziynətdir. Allah gözəllik verib ora. Əgər bir nəfər istəsə rəssam ağ vərəqin üstündə gecəni çəkə, gecə orada görsənməz, mütləqdir, hansısa bir hissəsinə bir ulduz qoya, bilinə ki, bu nədir? Gecədir. Yoxsa bu gecə necə görsənəcək orada? Yoxdur axı bu gecə. Görsənsin. Gedə bir ulduz çəkəsən, ulduz çəkəndə o qaranın içində bilirsən ki, söhbət göydən gedir, qaranlıqdan gedir. Onu bilirsən və illa necə başa düşəcəksən? İndi çıx, ged ora, ged zöhrəyə, oradan bax ora. İnsan
onda məətəl qalacaq. Görəcək, bu nə varlıqdır? Həm buradadır, həm oradadır. Hara gedirəm, oradadır. Elə belə demədi, Ağa Rasulullah buyurdu ki, Aliyyum mə'əl haqq vəl haqqum mə'əli yaduru davrəh heysum mədar. Buyurur, Ali haqq ilədir. Haqq Ali ilədir. O haqq, o hardadır. Həmişəlik. Dolanır başına. Bizdə də cümlə quruluşu belədir. Görsən, çatdırmaq mümkün deyil bunu cümlə ilə. Yəni, ged oradan bax bura. Ağa Rasulullah buyurdu ki, mənim əhl-i beytim aləmlər üçün ziyinətdir. Göylər üçün ziyinətdir. Deməli, necə bizim üçün ziyinət var göydə? Aləm üçün də yerdə ziyinət var. Onlar onu dərk eləyə bilirlər. Təkvini. Onlar bilirlər ki, o ulduz başa düşür ki, mən bu yerdə olan bu ulduzlara görə xəlq olmuşam. O onu başa düşür. O onu başa düşür ki, mənim burada dayanmağım, yerimdən tərpənməməyim, tökülməməyim, sökülməməyim, məhv olmamağım o yer üzərində olan o ulduzları görədir. Hansı ki, Peyğəmbər və Əhl-i Beytindən ibarətdir. Onlardan biri Həzrəti Zəhra salamun əleyhədir. Görürsən, danışırıq haqqında, amma başa düşək, istəyirəm Həzrəti Zəhradan danışım, ulduzdan danışıram. İstəyirəm Həzrəti Zəhranın həqiqətini bəyan eləyim göydən, nə bilim zöhrə ulduzu, nə bilim nədən danışıram. Çünki istəyəsən, girəsən bu varlığın içinə, bunu dərk eləyəsən, gərək Səlman olasan. Gərək Səlman olasan. Deyir ki, Həzrəti Səlman ondakı qapı yandı, o müsibət baş verdi, ki, axır dərz eləyərəm. İnşallah Kərbəlayının da xidmətindən istifadə eləyərik. O məqamları bizə buyurar. Bir Həzrəti Zəhra çıxdı çölə, möhkəm qışqırdı. Buyurdu ki, mən indi əlimi başıma ataram. Əlini atdı sinəsinə, çadırının altından. Bir köynək var idi, köynəyi dartdı, belə çıxartdı. Buyurdu ki, bu Peyğəmbərin köynəyidir, Qeysər. Bu Peyğəmbərin köynəyidir. İndi bu köynəklə bir yerdə qaçacağam Rasulullahın qəbrinə. Köynəyi atacağam qəbrin üstünə və başımındakı çadırı, başın yox ha, başın yox, yəni saçın açmaz Həzrəti Zəhra. Çadırı, o birincini, məcəri yəni, götürüb ataram Peyğəmbərin qəbrinə, əlimi qalxızaram, onda görərsiniz, onda görərsiniz. Və qaçdı. Qaçanda Əmir Əl-Möminini ki, dartırdılar, sürüdə-sürüdə aparırdılar. Əmir Əl-Möminin çöndü, gördü ki, Həzrəti Zəhra ora qaçır. Əlbəttə ki, əli qabırqasında, sınıq-sınıq qabırqasında. Əmir Əl-Möminin Səlmana qışqırdı, Səlman, qaç dalıcan, qaç dalıcan, qoyma. Səlman deyir ki, mən ora çox yaxın idim. Peyğəmbər məscidinə çox yaxın idim. Mən çatanda, o yaxınlıqda hələ, mən çatanda gördüm ki, məscidin sütunları o qədər qalxıb, Səlman deyir ha, məscidin sütunları o qədər qalxıb ki, insan rahat altından keçib məscidin içinə girə bilər. O qədər qalxıb. Deyir, sonra mən dedim, Yə seyyidəti və mavlati, ey mənim xanımım, ey mənim seyyidəm, Allah Peyğəmbəri rəhmətun lil aləmin göndərib, o heç vaxt nifrin etmədi, sən də etmə, sən də etmə deyəndə
Hazreti Zehra sallallahu aleyhi dayandı. Dayandı. Selman deyir, onda gördüm ki sütunlar hamısı necə kötük kimi yerinə girdi, toz bələndi. Selman deyir. Bunlar hamısı kitablarda qeyd olur. Yaxşı, mən bunu danışım. Necə kəlmələri düzək, necə bir-birimizi başa salaq ki, bu kim idi? Necə oldu bu məscidin sütunları qalxdı? Necə ki, Həzrəti Musa Ələ nəbiyinə və alihi və aleyhi salam Allahın izni ilə Tur dağın qalxızdı. Allah buyurdu ki, indi siz buraya elə belə girə bilməzsiniz. Succədən girəcəksiniz. Tam qalxızmadı. Altına girmək üçün buyurdu, girin altına. Girmək də ayaq üstü mümkün deyildi. Mütləq əllər, ayaqlar düşdü yerə, dizlər düşdü yerə. Sürünə-sürünə girdilər turun altına. Quran-ı Kerim deyir ama. Yəni Allah bunları başa salmaq üçün turu qalxızmışdı turdan. Allah bunları başa salmaq üçün turu toz elədi. Həmən o hadisə ki, bilirsiniz, mən daha girsəm bunların hamısına, mümkün deyil onları çatdırmaq. Turu toz elədi. Həmən o 40 nəfər ki, getmişdilər Musa'nla Toratı götürməyə, ki Allah'ın görəcəyik, sonra Toratı götürəcəyik. Orada Xudavəndi Muta'ala ərz elədi Həzrəti Musa ki, göstər özvi, Allah buyurdu, ləntərani, amma bax dağa, əgər dayana bilsəz, görərsiniz. Dayana bilmədilər, tur, toz oldu və onlar da öldülər, Musa da qəşş elədi. Daha bilirsiniz də bu hadisələri. Burada da Hazreti Zehra salamun aleyhi xatirinə məscidin sütunları göyə qalxdı. Və deyir Selman ki, o cür düşdü toz bastı aləmi. Görsən yenə mən ətrafdan danışıram, amma Hazreti Zehra kimdir? Hazreti Zehra salamun aleyhi mələkuti bir insandır. Mələkuti. Ustadın bir cümləsi var, buyur ki, ərş və fərş Hazreti Zehra salamun aleyhi ayağının altında fərş idi. Fərş bir söz bu. Düz, hamar, fərş yəni hamar. Ərş yəni həmən o bildiyimiz ərş. Buyurur, ərş ilə fərş onun ayağının altında fərş idi. Yəni, istəsəydi ərşin üstündə gəzə-gəzərdi. Yəni, haçan istəsə ərşə əli çatır. Haçan istəsə oranı görə bilir o. Çünki bu elə ərşdən gəlib də. Girirsən Qur'an-ı Kerimə, Hazreti Zehra salamun aleyhanın ləqəblərindən biri Kövsər-i Qurandır. Qur'anın Kövsəri. Qur'an-ı Kerimdə Kövsər sözü bir dəfə işlənib. Bir dəfə. İkinci Kövsər sözü yoxdur Qur'an-ı Kerimdə. Ə'teynəkə əl-Kövsər cümləsi Qur'an-ı Kerimdə bir dəfə işlənib. Yəni ə'teynəkə sözü gəlməyib Qur'an-ı Kerimdə. Bir dəfə gəlib, o da Kövsər üçün gəlib. Fəsəllili Rəbbikə vənhər. Yəni, vənhər Quranda yoxdur. Bir dənə yerdədir. O da Kövsər üçün gəlib. Mən də bilmirəm, çatdıra bilərəm bunları, deyə bilərəm, bilmərəm. Burada bir cümlə var. Deyir, Həzrəti Zəhra salamullahi aleyhə buyurur ki, İntəqdilu. İntəqdilu mənası bir sənədir. Əgər mənə desələr, əgər mənə desələr, ilahi eşqidən bir an uzaqlaş, öz fikrimlə ərz edirəm. Əgər mənə desələr, ilahi eşqidən bir an uzaqlaş, Həsənlə Hüseynin salamat qalsın, buyurur uzaqlaşmayım deyə Həsənəynimi qurban verərəm. Söhbət kimdən gedir? İmam Həsən və İmam Hüseyn, tanıdığımız İmam Həsən və İmam Hüseyn. Tanıdığımız deyəndə ki, yəni bildiyimiz deyək bəlkə. Çünki imamətlə bizim anlayışımız nə qədərdir? Ağa Rasullahın haqqında ərz eləmişdim bir dəfə sizə. 23 il Ağa Rasulullah xırda-xırda
bu cümleden üzr istəyirəm, pişim-pişim qulaqlarını oxudu ki, bəlkə bu Qur'anı bunlar başa düşsünlər, ki, başa düşmədilər, dərk eləyə bilmədilər, idrakları ora çatmadı. Onu Peyğəmbər Əleyhisselam bir an almışdı. 6236 ayəni bir anda almışdı. Bir saniyə, ani. Onu tökdülər, o da onu götürdü. Yəni, Peyğəmbər Əleyhisselamın bir əli oradadır, bir əli buradadır. Ona görə əvvəldə ərz elədim ki, onlar oralıdırlar. Sadəcə olaraq ruhlar bu bədənə girib olublar buralı, müvəqqəti. Peyğəmbər 63 il, Əmir Əl-Möminin 63 il, İmam Seynəq 58 il, məsələn. Ya İmam Sadıq Əl-Səlam 65 il, məsələn, ən çox yaşayan imamların içində İmam Sadıq Əl-Səlamda 65-66 il deyirlər. İmam Zaman Ağa ki, təbii ki, ərz eləmirəm. İmam Zaman Əl-Səlamın da təqribən onlar haradasa 1250 yaşı. Yəni, onlar müvəqqəti buralı olublar. Ta biz onlarla bir yerdə yaşayaq və onlar bizi nə eləsinlər? Hidayət eləsinlər. Bu mümkün aləmə Həzrəti Zəhra Salamullah Əleyhanın gəlişi də bir fərqlidir. Mümkün aləmə. Hələ qızı Həzrəti Zeynəb Salamullah Əleyha haqqında deyirlər də, deyir, elə ki, xanım Zeynəb Salamullah Əleyha mövlud oldu, dünyaya gəldi. Dünyaya gələndə Həzrəti Cəbrail nazil oldu Peyğəmbərə. Adını qoymurdu axı Əmir Əl-Möminin. Həzrəti Zəhra götürdü, uşağı verdi Əmir Əl-Möminin qucağına, buyurdu ki, adın qoydu, dedi ki, mən Peyğəmbərdən qabaq düşmərəm. Götürdü mövludu, verdi Peyğəmbər Əleyhissalamın qucağına, buyurdu ki, ərz elədi, adın qoy. Həzrəti Rəsulullah buyurdu ki, Allahdan qabaq düşmərəm. Cəbrail Əleyhissalam nazil oldu ki, adın Zeynəb qoy. Hələ bunların balalarının adını Allah qoyub. Özləri tamamilə fərqlidir. Fatimə deyiləndə Həzrəti Zəhra Salamullah Əleyhaya, biz məsələn başa düşürük, lüğətdə belədir. Fatimə Futimədən götürülüb, Futimə. Futimə yəni nədənsə ayrılan bir şey. Nədənsə ayrılan bir şey. Hə? Deyir, ana sinəsindən uşağı ayırdı, buna deyərlər Futimə. Yəni sinəsindən uşağı ayırdı. Həzrəti Zəhra Salamullah Əleyha Peyğəmbər Əleyhissalamın iki sinəsinin ortasından ayrılıb çıxıb. Bir cümləsi var Ağrısullahın, buyurur ki, buyurur, İzəştəqtu iləl cənnəti şəməmtu raihətə Fatimə. Əcib cümlədir. Ağrısullah buyurur ki, elə ki darıxırdım cənnəti üçün, İzəştəqtu iləl cənnəti, elə ki muştaq olurdum cənnətə, darıxırdım cənnət üçün, şəməmtu raihətə Fatimə, yaxınlaşırdım Fatiməyə, inirdim onu. Belə bir xanımdır. Hətta deyirlər Ayşə bir dəfə Ağa Rasulullaha ərz elədi ki, daha ərə gedib o qız, ayıbdır. Onu çox bağırıba basırsan. Nə boşa düşür? O, kəlamla yaşayan adamdır. O, ləfslə, cümlə ilə yaşayan adamdır. Onun ayağı da buradadır, başı da buradadır. Nə olsun Peyğəmbər Əleyhisselamın xanımıdır. Amma o başa düşmür ki, bir adamın ayağı burada olub, başı ərsdə ola. Yəni, bu başa düşmür ki, bu Həzrəti Zəhra Salamun Əleyha cənnətdən gəlib. Bu, onu başa düşmür. Başa düşə bilməz, onu dərk eləyə bilməz. Deyirlər bir dəfə, bir nəfər Ağrısullahın qapısında gözətçi idi. Ağrısullahın da yanına Allah tərəfindən neymət gəlmişdi. Cənnətdən neymət gəlmişdi. Dedi, ilahi, mən bunu tək yemək istəmirəm. Sənə ən yaxın adamı göndər gəlsin. Deyirlər, həmin an Əmir Əl-Möminin gəldi. Dedi ki, qapçıya, xəbər elə Ağrısullaha ki, Əli gəlib. Yalandan dedi ki,
Peyğəmbər deyib ki, mənim yanıma heç kəsi buraxma. Əmir Əl-Möminin qayıtdı. Yenə Ərasulullah əlini açdı, ilahi, mən bunu tək yemək istəmirəm. Sənə ən yaxın adamı göndər. Əmir Əl-Möminin yenə gəldi qapıya. Peyğəmbər dua edir, ora, oradan qayıdır. Əmir Əl-Möminin ki, ged ora. İkinci dəfə yenə dedi, Peyğəmbər deyib ki, yanıma heç kəsi buraxma. Əmir Əl-Möminin getdi. Ərasulullah buyurdu, ilahi, mən bu neməti tək yemək istəmirəm. Sənə ən yaxın adamı göndər. Üçüncü dəfə Əmir Əl-Möminin qapıya gəldi. Qapıya gələndə Ərasulullah qapının dalından buyurdu ki, ay filan kəs qapçıya. Niyə əmim oğlu Əlini içəri buraxmırsan? Bırak içəri onu. Görürsən, bu şəxslər oralıdırlar. Bunların ümumiyyətlə o zümzümə eşitmişik də, zümzümə. Hə? Hamısımızın zümzüməsi var. Mənim də, sizin də. Hamısımızın zümzüməsi var. Hər kəs zümzüməsin açıq aşkar desə, bəndə deyərəm onu, sən haralısan. Hər kəsin zümzüməsi var. Bir nəfər misal üçün, malyardır. Hə? Rəngsazdır. Rəng çəkir. Rəng çəkə-çəkə dilinin altında nəsə oxuyur. Zümzüməsi var da, dilinin zümzüməsi. Hə? Əgər buralıdır, ya fasik musiqi oxuyacaq zümzüməsi. Əgər oralıdır, onda Quran oxuyacaq. Görürsən, bir nəfər nəsə bir iş görür, iş görəndə dilinin altında Bismillahirrahmanirrahim. Qul əuzu bi rəbbin nas, məlikin nas, ilahin nas. Zümzüməsi budur. Amma dünya insanları ki, həm başları, həm ayaqları buradadır, onlar nə oxuyarlar? Hansısa bir şairin şeirini oxuyarlar, hansısa bir müğənninin musiqisini oxuyarlar. Oradan bəllidir ki, içi, insanın içini çölə atan o zümzüməsidir. Oradan bilirsən bu haralıdır. Dilər Əmir Əl-Möminin xurma ağaclarının altında işləyəndə, bellə işləyəndə Qiyamət surəsində olan 6-7 ayə var, onu oxuyardı. Zümzümə eləyərdi dilinin altında. Həzrəti İbrahim əleyhissalam Həcərül-Əsvədin üstündədir. Həcərül-Əsvəd ayağının altında qalxır, düşür. Həmən o taxtalar yığmırlar ustalar ayağının altına. Həcərül-Əsvəd o cür onun ayağının altında düşürdü. Həzrəti İsmail ona daşı verirdi. Həzrət daş qalxırdı, Həzrəti İbrahimi qalxızırdı. O daşı qoyurdu. Deyir, orada zümzüməsi var idi Həzrəti İbrahimin. Zümzüməsi bu idi. Rabbena, ey bizim Rəbbimiz, vəbəəs, buranın içində, buranın əhli üçün, buranın əhlindən, bunların hidayəti üçün bir rəsul çıxardı. Zümzüməyə bax. Da Kəbə təmir eləyirsən. Kəbənin təmirində zümzümə nə olmalıdır? Elə Peyğəmbərin, İslam Peyğəmbərinin nəyi olmalıdır? Məbəsi olmalıdır, onun zümzüməsi. Və onun qalıbında, o qalıbın içində gizlənmiş söhbət kimdən gedir? Əmir Əl-Mömininlən. Görsən, hər adamın zümzüməsi var. Zümzümədən bəllidir ki, kim kimdir. Həzrəti Zəhra salamullah əleyhanın da zümzüməsi var. O da zümzümələr eləyib dilinin altında. Onun zümzüməsi elə nədir? Elə Kövsərdir. Onun zümzüməsi, burada görüm. Ya Rəbbi, leyset min əhədin qeyrək təslucu biha sədri. Xanım Zəhranın zümzüməsinə bax. İlahi, ey mənim Rəbbim, leyset min əhədin qeyrək təslucu biha sədri. Səni xatırlamaqdan başqa bir şey mənim sədrimi, içimi, kökümü soyudan bir şey yoxdur. Yəni, bu hərarət ki var içimdə sənə qarşı,
sinemde bu soyumalıdır. Bunu ancaq seni hatırlamak soyudar. Hərarət yaradar. Zümzümeye bak. Dalıcan buyurur. Tasurru biha nəfsi. Mən istesem sevinem. Məni bu alemde ne sevindirə bilər? Buyurur. Ancaq seni hatırlamak sevindirər məni. Dalıcan buyurur. Takurru biha ayni. Mənim gözümü nə aydın eləyə bilər? Buyurur. Ancaq sən aydın eləyə bilərsən. Sənin zikrün, səni xatırlamaq aydın eləyə bilər. Yatma innu biha qəlbi. Deyir ilahi, mənim qəlbimi aram edən şey yalnız sənin adındır. Görürsən, xanım Zəhra salamun əleyhanın dilinin zümzüməsi. Bunlar o qədər bağlıdırlar Allaha. Allaha bu qədər bağlı olduqlarına görə də bu qədər müsibət başlarına gəlib. Ben de bu qeyd elədiklərimin içindən 5%-i ərz elədim. Qalanlar qalsın, inşallah haçan qismət olar, ərz eləyərik. Nə qədər bu aləmdə təmiz oldun, nə qədər Allaha bağlı oldun, bəlalar səninlə bərabərdir. Bunu bilməlisən. Nə qədər Allahla münasibət və bağlıdır sənə gələn bəlalar. Razılaşdın, növbəti otaq sənindir. Razılaşmadın, elə həmən otaqda nədir? Fırlanacaqsan, fırlanacaqsan, sərgərdən qalacaqsan, elə də öləcəksən. Bu şəxslər elə şəxslərdir ki, canı dinlə qəbul eləyiblər. Allahdan gələn bəlaları. Ki, ilahi, bir şey ki, səndən gəlir, o nə bəla? O bəla deyil ki, səndən gələn xoşdur. Doğrudan da insan razılaşa bilsə, Allahla ona münasibəti yarada bilsə, o rabitəni qura bilsə ki, çox rahatdır. Həzrət Zəhra salamun əleyha bu yerdə, bu məqamda artıq bütün məsələləri həll etmişdi. Daha burada var, çatdıra bilmədim. İbadətindən danışaq, elmindən danışaq. Hansı elm? O elmdən ki, çağırdı Əmir Əl-Möminini, ərz elədi ki, Əli Can, Əbəl Həsən, mən deyim sən yaz. Lə uhaddisukə, mən deyim sən yaz. Neyi? Kanəni yaz, yakunu yaz və kaini yaz. Kanı yani, keçmişdə nə olub? Yakun yani gələcəkdə nə olacaq? Və kain yani keçmişlə gələcəyin ortasında nə olacaq? Ta qiyamət anına qədər. Mən deyim sən yaz. Həzrəti Zəhra salamın elə. O elmi. İbadəti ki, gəlib ibadətindən danışanda bir cümlə ərz eləyim. İmam Həsən əleyhissalam nəql eləyir ki, deyir, getdi rükuya anam axşamın əvvəlindən. Getdi rükuya, ta gecənin axırına qədər rükuda Allahla danışdı. Bu hələ onun sadə bir şeydir və rivayətdə var. Səhv etməsəm, İmam Sadiq əleyhissalamla da buyurur ki, həmən vaxt Allah Teala və Təbarik pərdələri götürdü, mələkləri dedi. Bir daha baxın ona, baxın. Mən hələ yaratmaq istəyirdim insaniyyəti. Siz dediniz yaratma, biz təsbih edirik, təqdis edirik. Sizdə təkvindir, yəni mən sizi necə xəliq edirəm, o cürsünüz. Bax, iradəsi azad. Dayanıb rükuda qalxmır saatlardır. İradəsi azad. Faili muxtar. Heç mən onu ondan istəməmişəm. Onda ki, mən sizə dedim, inni ələmu ma la tə'ləmun, o şey ki, mən bilirəm, siz bilmirsiniz, bax, siz bunu bilmirdiniz. Əmir Əl-Möminin Nəhcül Bəlağada mələkləri tərif eləyəndə buyurur, bir dəstə mələk var, Xudavəndi Mutal xəlq eləyib, xəlq olandan qiyamdadılar, hələ rükû və səcdəyə getməyiblər. Buyurur, bir dəstə mələklər var, yarananda rükûda xəlq olublar. Buyurur, hələ rükûdadılar, nə qiyam ediblər, nə səcdə ediblər. Buyurur, bir dəstəni xəlq eləyib, onları xəlq edəndə səcdədə olublar. Və indiyə qədər səcdədədirlər, nə qiyam eləyiblər, nə rükû eləyiblər.
Bunlar mələkdirlər. Bunlardan heç nə tələb olunmur. Birdən əgər 1000 ildə rükuda dayansa, qədri nə qədərdir, qədri elə o qədərdir. Amma Həzrəti Zəhra salamun əleyha, yəni insaniyyətdə belə deyil. Əgər məsələn rükuya getdin rükuda, niyyətin xalis olsa, hər saniyə üstünə gəlir. Qədrivin üstünə gəlir. Hər saniyə. Baxır nə qədər dözəcəksən rükuda. Nə qədər dözdün üstünə gəlir. Nə qədər dözdün üstünə gəlir. Sənin üçün qeyd olur onu. Saniyələr qeyd olur. Və biz bu məclisdə əyləşmişik. Bizim bu saniyələrimiz hamısı qeyd olur ardıcıl. Gör, bunlar harada oturublar. Bunlar da başqa yerdə ola bilərdilər. Onların elədikləri bunlar üçün də mümkündür. İndi bir qədəri var. Hər halda mümkündür. Hər halda. Yəni bu dəqiqə günah Azərbaycanda 5-10 manatdır. Əgər istəsən şərab günahı eləməyə 50 qəpiydir. Da heç evə getməyə də ehtiyac yoxdur. Elə dükanda, stəkanda satılır. Açdın ağzın, çəkdin, nəuzubillah, pənə aparırıq Allaha. 50 qəpiydir günah Azərbaycanda. Bunu dünyada da belə. Bəlkə başqa yerlərdə var 25 qəpik. Yerlər var ki, bir-birlərini havayı verirlər onu. Biz Həzrəti Zəhra salamun əleyhanın adına bir xurma ehsan eləyərkən onlar nələr bir-birlərinə hədiyyələr edirlər. Və bir xurma insanı niyyətinə görə hara aparar. İnsan ki bu qədər yetişdi, yetişəndən sonra ərz elədim ki, bu bəlalar onun üçün nədir? Mümkündür, canı dinlə qəbul eləyəcək. Həzrəti Zəhra salamun əleyhada belə bir şəxsiyyətdir. 18 yaşında və 18 ildə çəkmədiyi müsibət qalmadı. Mən bilmirəm. Mən belə bir adam tanımıram. Çünki özüm də beləyəm. Xanım Zəhra salamun əleyhanın adı eşidəndə ya Zəhra deyəndə qəmdən başqa bir şey yoxdur. Yəni, Zəhra deyib gülmək, təbəssüm yoxdur. Bu vücudun həyatında belə bir şey olmayıb. Ancaq müsibətlərlə. 9 yaşında hicrət eləyib atası ilə, Rasulullah ilə Mədinəyə 83 dənə müharibə. 83 dənə müharibə. 9 il neçə ayın içində? Təqribən 10 il. 83 dənə müharibə. Və Həzrəti Zəhra salamun əleyhə müharibədə də iştirak eləyib. Yaraları bağlamağa, tibb bacısı kimi. Ayətullah Ləngərudi kitabında qeyd edir ki, tibb bacısı kimi iştirak edib Həzrəti Zəhra salamun əleyhə yaraları bağlayarmış. Ancaq müsibətlər, ancaq müsibətlər. Müsibətlərin çoxları qırağda idi. Artıq axırlarda ömrünün axırlarında müsibətlər yaxınlaşdı. Həzrəti Zəhra salamullah əleyhanın özünə. O da niyə? O da ona görə ki, difa elədi vilayətdən. Əmir əl-Möminin vilayətindən müdafiə elədi. O müsibətlərin hamısı həmən 75 ya 95 gün ərzində Həzrəti Zəhra salamullah əleyhanın başına gəldi o müsibətlər, da qalmayan müsibətlər. Deyirlər, Həzrəti Zəhra salamullah əleyhanı kəfənə tutandan sonra, dəfindən qabaq, İmam Həsən ağa kimi ağlayan yox idi. Hamsa ağlayır, anaları deyil, amma İmam Həsən ağa müsibət eləyir. Işıqlardan söndürünlər. Necə ağlayır İmam Həsən əleyhissalam? Sağlaya bilmirlər İmam Həsəni. İmam Hüseyn əleyhissalam yaxınlaşır ki, qardaş, indi ürəkün gedər qəş eləyərsən, bu qədər ağlama. Xanım Zeynəb gəlir, yaxınlaşır. Qardaşım, bu cür müsibət, nə müsibətdir belə? Həzrəti onluq qulsun. Üçü də, iki bacı bir qardaş. Əmirəl-Möminin də düşüb. İmam Həsən əleyhissalamın üstündəki qardaş, bu nə müsibətdir sən, bu cür ağlayırsan? Nə cür şivən eləyirsən?
diline götürə bilmir, danışa bilmir, deyə bilmir. Ki siz nə görmüşsünüz? Ustadlardan birinin bir cümləsi var bu yerdə. Bilirsiniz də, İmam Həsən Əleyhisselamın onda yaşı az idi. Həmən ikinci məlunun Həzrəti Zəhra Salamullah Əleyhaya etdiyi o hörmətsizlikdə İmam Həsən Əleyhisselam buyurur ki, mən dayanmışdım anamla o ikinci xəbisin arasında. O əlli atanda anama, mən deyir, atıldım göyə ki, mənə deysin, amma oyun çatmadı. Oyun çatmadı ki, şillə mənə deysin, deyir, şillə, onun əli deyir, məni keçdi, anama deydi. Bu müsibətlərin əvvəliydi. Deyirlər, xanım, Zeynəb Salamullah Əleyhanın dilindən nəql eləyirlər. Deyirlər ki, biz deyir, anamızı evdə heç vaxt belə görməmişdik. Yəni, çadursuz, yəni evdə necə xanım gəzər, o cür idi həmişə. Amma bir gün gəldi, o gündən o tərəfə gördüm ki, anam deyir, çadura açmır. Yəni, həmən o niqab ki var idi üzündə, açmır, yaxud bir tərəfin gizlədir bizdən. Örtür bir tərəfin gizlədir bizdən. Deyir, biz də bilmirdik bunun mənası nədir. Deyir, sonralar bildik. Onda ki, anamızın deyir, qabırqaları sındı, yatağa düşdü. Onda gördük üzündə olan şillənin izin. Məlunun əli çox ağır idi. Allah lənət eləsin. İmam Sadiq əleyhissalamdan bir rivayət var, onu ərz eləyim. Sözü verə Kərbəlaya. İmam Sadiq əleyhissalama dedilər ki, ağa, biz oxumuşuq, tarixdə görmüşük, eşitmişik ki, Əmirəl-Möminin Həzrəti Zəhranı götürdü qucağına, qoydu qəbrə. Oradan belə çıxır bu tarixi nöqtələrdən ki, çox rahat götürdü qucağına, qoydu. İmam Sadiq əleyhissalama deyirlər ki, axı Peyğəmbər əleyhissalamın vücudu çox böyük olub. Həzrəti Zəhranın vücudu necə olub? Buyurur ki, eyni Həzrət Rasulullah kimi olub. Amma həmən 75-95 gündə bu gül soldu. Həmən xəbislərin əli ilə. Hamısı cəm oldular bir yerə Həzrəti Zəhranı məzlum etməyə. Bütün müsibətləri yaratdılar Həzrəti Zəhranın müqabilində və sonuncu cümlə deyir, Əmirəl-Möminin ağlayırdı Həzrəti Zəhranın başının üstündə ki, son anları idi Həzrəti Zəhranın. Bir iki şey xatırlatdı Əmirəl-Möminin Həzrəti Zəhra. Əmirəl-Möminin buyurdu ki, Zəhracan, nə olar, o sözü demə. O sözü demə, sonra aşkar olur bu cümlələrin içində ki, Əmirəl-Möminin utanırdı ağa Rasulullahdan ki, verdiyin əmanəti salamat saxlaya bilmədim. Sallallahu aleyki, ya Fatimətə Zəhra, və lə'nətullah ələ əədəiha əcməin. اللهم صل على محمد وآل محمد السلام عليك يا فاطمة زهراء السلام عليك يا أمي أبيها
İnna tevecehna ve isteşvena ve tevessalna ve bikini ilallah. Qaddamna ki beyne yedey haca sinaya ya günan inşallah ya vecihatan inna Allah işva'ilana balası İmam-ı Zamanın zuhuru için, zuhurun əcələ tezləşməsi için inşallah ya vecihatan Mən Hüseynəm yumulam gözlərə qurbanım anam Mən Hüseynəm yumulam gözlərə qurbanım Ana sen kimi atifeli madere heyranım ana Geceler yuxlamayıp sübhə kimi yorgun olayım Mənə köynək toxuyan əllərə qurbanım ana Ya Hüseyin Hüdaya Hüdaya Yalan bir dərgəhin ya Rəb Yenə qoqası başlandı Dübarə şəhri əsrübdə bəla sövdası başlandı Dübarə qəm kitabində yetişdi rozə mismarə Xudaya həmən mismar idəm fərvanənin fərvası başlandı Dübarə sil əsrarı, dübarə qoç əşarı Dübarə mütləbanın məhşəri, kübrası başlandı Dübarə ərşə qozandı, anam laylay, gülüm laylay Hüseyin o Zeynəbin fəryadı, Baveylası başlandı Əyyam-ı Fatmiyyədi, Zəranın bu gecə ölən günüdü Bu gecə Zeynəb iç dəfə başına qara məzər bağladı Allah bu gecə Əlinin evinə qəm çöküb Dünyanın nə qədər musibəti var Dünyanın nə qədər qəmi var Bu gecə Əlinin evindədir Dübarə ərşə qozandı Anam layla, gülüm layla Hüseyin o Zeynəbin fəryadı Baveylası başlandı Buna qulaq aç Dübarə Kosərin qusli Dübarə Möhsünün dərdi Dübarə
duşlanan gözyaşlarım deryası başlandı. Sen dedi ya Hüseyin. Üstadım arz eledi Hanım Zeran Sübetinle de, sen bile yanırsan, adı gelende bile gemlenirsin. Bilağlıysan bile yanırsan. Biz hele tanıyabilmedi ya Zehra kimdi. Gör elini cağladı, yari elinden gidendi. Elinden yaxşı tanıyabilirsen Zehra'nı. Gör ne hale kaldı, Zehra'sı elinden gidendi. Amir el-Mu'minin mescideydi. Hasemeyn Ezeleyle geldiler mescide. Atacan, atacan. Ne derdin var, ne hazetin var bilmirəm. Xəstəm var, müşkülüm var, hazetin var. Əlinin o saatine anda verirəm Allah səni. O balalar geldiler mescide. Dediler, atacan yubanma evə gəl. Atacan yubanma şuna. Atacan, anamız Zəranın halim onu qəlb alıyor. Allah ya. Məscidle Beytun, hanımın evinin arası çok yakın mesafeydi. Deyirlər, əli məsciddən çıxandı, evə gələn edən iki dəfə oturdu dur deyə yox. Ali can, Ali can, Ali can. Vakti bari doldu menzile. Gördü Fizze Ümmü Seleme. Dayanıblar evin bir guşesinde. İle yana yana ağırırlar. Dedi Fizze bir hadise baş veribdi. Niye ağlıyorsunuz? Niye böyle yana yana ağlıyorsunuz? Dediler ya emir el müminin. Ali can. Dahil ol Zehra'nın otağını. Zehra'nı derkele. Ali daha bir söz demedi. Geldi daxil oldu Zehra'nın otağını. Gördü Allah Zehra Rube qibla yatıb. Xanımın üzü bağlıdı. Qadəm bə qadəm gəldi, yaxınlaşdı. Neynədi Ali? Gəldi, baxdı, aşdı Zəranın cəmali. Gördü Allah da Zəra Əlinin əlindən gedi. Əvvəlin iş gördü Ali neynədi? Əlin atdı əmmaməsinə. Əmmaməni qoydu yerə, əbanı yatdı yerə. Zera, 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 ay yaralı elim, derdi derma zera, zera, zera öldüm ben balalar beni zaram eliyem zera, uzadı ya Hüseyin, ay. Ay ay ay, geldi yüzünü koydu Zehra'nın yüzüne. Zehra senden birisi de var Zehra. Zehra ne olur elini bağışlıyor sana Zehra. Zehra ne olur beni affeliyorsan Zehra. Zehra bir tükün. Zehra bilirsen aleme ben vermerem. Zehra bir tüküm hanım bilirsen aleme ben vermerem. Zehra bir tüküm, Zehra bilirsen aleme ben vermerem. Yarına kurban olurum. Dindiğim dan
yaramışdır Heydərəm. Yarələ qurban olun, dindir danışdır Heydərəm. Uzadı ya Hüseyin. Neynədim oğla gecəylə, xanımın istəyi bu idi. Əli gecəylə mənə qusur eləyərsən, Əli məni gecə dəfin eləyərsən. Bunu bir məclisdə də oxudum. Valla çətin dərddi, ağır dərddi. Mən ustadımdan üzr istirəm. Bir pərdə çəkdim ölə, zəhranı gətdi və səhdə qoydu. Xanıma istədi quslu verə, özü fiziyə tapşırdı fizdə. Qoyma balalar ucadan ağlasın. Gecənin bir aləmi, Əli Zəhraya quslu verir. Deyir, keçdi pərdə darına, quslu başlaya. Başlaya quslu. Gördüm Allah Əli elə ağladı. Gəldim dayandım pərdə dalına, dedim Əlican nə olar, sən Allah belə ağlama. Sən belə ağlayanda mən balaları necə aram eləyim. Əlican, Əlican. Onda çıxdı pərdə dalından, dedi bizə bu vaxt necan, Zəranın qolunun yarəsin görməmişdi. Bu vaxt eycan Zəhranın sinəsinin yarəsin görməmişliyim. Bəs deyəsəm, əxi, Əli imamidi niyə görənmədi? Çün ona görə görənmədi, mən ustaddan üzr istirəm. Eşidmisən bunu, Zəhranın razılığı Allahın razılığıdır. Zəhra bir şeyə narazı olsa Allah da ondan razı olmaz. Zəhra istəmirdi qolunun yarəsin əli biləm. Zəhra istəmirdi sinəsinin yarəsin əli görəm. O gecə quslu verəndə əli o yarələri gördü. İl ağladı, bizdə deyil, il ağladı, əli, əlinin çiğini tərpənirdi, ağanın çiğini tərpənirdi. Əli can, sən Allah bil ağlama, mən balaları yaram edə bilmirəm əli. Ucadı ya Hüseyin. Axey. Allah qusl elədi cənazəyə. Səlman deyir, and ola Allaha, mən belə mənzərə görməmişdim. O gecə ilə balalar gedib Səlmanı çağırmışdılar axı. Mən belə mənzərə görməmişdim. Bunu görməmişdim ki, bir anıya quslu verələr, balalar ana cənazəsinə su daşıyalar. Özə 5 sinli də, 6 sinli də balalar. Vallahi mənim maymunlar belədir ha. Bir uşağın anası öləndə uşağı apararlar başqa öyə. A başqa, bunu mən hər dəfə deyirəm bu rozanı oxuyanda, bunu misal gətirirəm. Apararlar o uşaqları, ananın cənazəsini göstərməzlər. Ana cənazəsini, ananın ölməyini deməzlər. O deyir, yas qutarar, gətirərlər uşaqları evə. 5 gündən, 6 gündən sonra uşaqlar gələr evə hazır, dolanarlar otaqları. Deyər ki, anam hayandadır, anamı sayandadır. Uşağı, yetim uşağı belə böyüdərlər. Deyərlər, anan gedib səfərdədir. 10 günə gələr, 15 günə gələr, 1 aya gələr, 2 aya gələr. Yetim uşağı belə böyüdərlər. Bu görmüşüz. Uşaq handan ana, o sinnə çatar, o yaşa çatar, bilər anası ölüb da böyük yaşında. Amma gördüm Allah Zəraya əli quslu verir. Əzəl üzəl su daşıyırlar ana cənazəsinə. Ya Zəhra, ya Zəhra. Axey, Əli özü buyurub, Əli özü buyurubdur, ay mənim Zəhram ağlayanım, ay mənim Fatiməm ağlayanlar, məclis mənim deyil. Fatimənin bəzmi yasidir. Zəhraya ağlamaq özü Allah rızasidir.
Uzadı ya Hüseyin. Şelmede bunu diyen var, siyeme çitirem, muhreme çitirem. Vallahi belə diyor, balalar geldiler. Cenazeni el koydu yere, bir balaları getirdi. Dedi gelin anamızdan ahirin bir daha edeyim. Hasan geldi kebabe, geldi baktı ananın cenazesine. Özüm döşedi ananın cenazesine, bir şelme söz dedi. Dedi ay yüzüne kuçada sili deyen anam. Zeynep geldi, dedi ay cenam ağzı mehrabi boş kalan anam. O məcusun hərə bir dilinin, amma gördülər çimbilə dayanıb baxır. Əli dedi, sən niyan oğlan vidalayımız alıcın. Bir o balaca Hüseyin gəldi cənazəyə sarı, üç dəfə dolandı cənazənin başına. Gəldi dayandı ananın əyaq tərəfində, balaca əlləri ilə kəbərinin bəndin açdı. Öpdü dodağını qaydı ananın qədəmlərinlə. Niye? Dedi ana əyağımı öpürəm Kərbəlaya. Ay əvvəl fəzl üçün darıxanlar, ay Beynul Hərəmi üçün, Mərqədi Şeşkuş üçün darıxanlar. Dedi ana əyağımı öpürəm Kərbəlaya. Tez gələsən, demirəm oğlum Əli Əkbər öləndə gələsən. Zəmanı halda, demirəm oğlum Əli Əsgər öləndə gələsən. Ay nənə, biri səndənə nə vaxt gələsən? Dedi ana, demirəm oğlu ilə Cəfər öləndə gələsən. Ana, ana, mənə minnəti əməl fəzim öləndə gələsən. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, ya Hüseyin. Günü qor Zeynəbə mən, anam ey vay, anam ey vay, Zeynəbin doymadı səndən. Xanım Zeynəb dilindən də. Anam ey vay, anam ey vay, ay, ay. Günü qar Zeynəbə mən, anam ey vay, anam ey vay, Zeynəbim doymadı səndən, anam ey vay, anam ey vay, evindən. Nisvi şəb hara gedirsən, sinədə yara gedirsən. Elə tabutu qapıdan çıxardandı, Zeynəb özün attı tabutun qabağınə. Ay nənə, ay nənə, deli şəb eyləyib səfər, hara gedirsən ay nənə. Qalıbdı Zeynəbim mələr, hara gedirsən ay nənə. Ucadı ya Hüseyin evindən, nisvi şəb hara gedirsən, sinədə yara gedirsən, hami evindən, nisvi şəb hara gedirsən, sinədə yara gedirsən. Günü qar Zeynəbə mən, anam ey vay, anam ey vay, Zeynə
Zeynəbin doymadı səndə Anam ey vay, anam ey vay Günü qavrə Zeynəbəm, günü qavrə Zeynəbəm Mən anam ey vay, anam ey vay, anam ey vay Zeynəbin doymadı səndən, Zeynəbin doymadı səndən Hay, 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 anam ey vay, anam ey vay Buna qulaq as, buna qulaq as Evindən nisvə şəb hara gedirsən ana Sinədə yara gedirsən Bunu deyə bilərsən Evindən Nisvə şəb hara gedirsən Ana sinədə yara Sinədə yara gedirsən Neçə aydı evimizdən Ucalır nalə sədası Səni ağladardı daim ana Baş evin dərdi bəlası Gör nə dedi Zeynəb Vay mənə sağalməyibdim Qanlı sinövün yarası Vay mənə sağalməyibdim Qanlı sinövün yarası Evindən nisvişəb hara gedirsən Sinədə yara Sinədə yara Ay səsvə vurma Sən bir də Evindən nisvişəb Nisvişəb hara gedirsən Sən ana sinədə yara Sinədə yara gedirsən Kim görübdü bir cəvanin Gəddi sən kimi bükülsün Neyləmişdin qapımıza Neçə bir həyat tökülsün Sinədi mıxdəri ofsun Zeynəbin qəlbi sökülsün Zeynəbin qəlbi sökülsün Evindən nisvişəb Nisvişəb hara gedirsən Ana sinədə Sinədə yara Ay səsvə burda Evindən Evindən Nisvişəb Nisvişəb hara gedirsən Sinədə Can cəvanlığında Rəxd bəsli niyə soydun Məni bu uşaqlığımda Sən özün yerində qoydun Səni dərdi güzə yordu Niyə mənlə belə doydun? Niyə mənlə belə doydun? Evindən, evindən Nisvişəb, nisvişəb hara gedirsən Ana sinədə, sinədə yara gedirsən Bir də səsvə vurban Nisvişəb hara gedirsən
evde. Sinesin dağlı ya Zeynep, sübhətək sənə doyunca, səssəkə ağlıya Zeynəb. O düzəlməyən yarabı tazədən bağlıya Zeynəb. O sağalmayan yarabı tazədən bağlıya Zeynəb. Evində, evində nisvi şəhər, nisvi şəhər hara gedirsən, sinədə yara gedirsən. Şu beytim qalıb, bir də ürəklə. Düşmüşsən dam-ı belaya, qozlanar nalə-i Zeynəb, anacan ərş-i əlaya. Bu Hüseynin sözü daha, bu Hüseynin sözü de. Ey pərəstov-i Mədinə, düşmüşsən dam-ı belaya, qozlanar nalə-i Zeynəb, anacan ərş-i əlaya. Ana, ayağından öpərəm mən, gələsən Kərbəlaya. Gel yazından öperim ben, gel azarken bu belaya. Evinden, evinden, nisvi şebhara gedirsen, ana sinede yara gedirsen. Ay sesle kurban bir daha. Səsva qurbanə, evində nisvi şəb hara gedirsən, sinədə yara gedirsən. Ələ gəl, hardasan gəl, güllərin ağlar qalıbdır. Ayrılık derde salıbdi. Ay nene gel, hardasan gel, küllerin ağlar kalıbdi. Ayrılık derde salıbdi. Ruhum ey canana ya Fatime, mən sənə qurban ana ya Fatime, mən sənə qurban ana ya Fatime. Ruhime, ruhime ey canana ya Fatime, mən sənə qurban ana ya Fatime, mən sənə qurban ana ya Fatime. Mən xoşidim hər zamanda o şirinli sözlərindən,
Qəm yağardı gözlərindən, qəm yağardı gözlərindən. Sağlığında kaş tutaydım, o qocalmış əllərindən, o qocalmış əllərindən. Kaş öpəydi gözlərin, ruhi mərəyhan, canana Fatimə. Mən sənə qurban, canana Fatimə. Mən sənə qurban, canana Fatimə. Ruhi mərəyhan, ruhi mərəyhan, anaya Fatimə. Mən sənə qurban, canaya Fatimə. Mən sənə qurban, anaya Fatimə. Qəlbimi qəmlər alanda, dərdimi canə alar. Qəlbimi qəmlər alanda, dərdimi canə alardın. Sən kənarımdə qalır. Çox gecə mən yatmayanda dindirib laylay çalardın. Dindirib laylay çalardın. Mən yatıb ondan yatardın. Ruhimə ey canana Fatimə. Ruhimə ey canana ya Fatimə. Mən sənə, mən sənə qurban ana ya Fatimə. Mən sənə qurban ana ya Fatimə. Ruhimə, ruhimə can ana ya Fatimə. Bir də ruhimə can ana ya Fatimə. Mən sənə qurban ana ya Fatimə. Mən sənə qurban ana ya Fatimə. Əli qoymuşam əlimlə, bunu da oxuyamışam, da tamam edirəm, ya Allah. Səni qoymuşam əlimlə, bu gecə məzara zəhra. Gözümün yaşı dəmadəm, tökülür üzərə zəhra, tökülür üzərə. Səni qoymuşuydum, səni qoymuşam əlimlə. Həmi, səni qoymuşam bu gecə, bu gecə məzar. Bir də bu gecə məzar zəhra. Gözümün yaşı dəmadən, tökülür üzərə zəhra, tökülür üzərə zəhra. Səni qoymuşam, səni qoymuşam əlimlə, səni qoymuşam bu gecə məzarə, bu gecə məzarə zəhra, bu gecə gözümün yaşı dəmadə. Tökülür üzərə zəhra, tökülür üzərə zəhra, tökülür üzərə zəhra. Əcəl otisi əlimdən, səni az zamanda aldı. Evimin çırağı söndü, əli qüssədən saraldı. Günü gündən artı dərdim, ürəkim qəmi çoxaldı. Sən ilə gələydim ey kaş, əli bu diyar zəhra. Əli bu diyar zəhra. Səni qoymuşam əlimlə. Hə, səni qoymuşam əlimlə. Bu gecə məzarə, bu gecə məzarə zəhra, bu gecə məzarə. Gözümün yaşı dəmadəm, gözümün yaşı dəmadəm.
yaşanma. Bədidə deyəsən. Hökülür zarət. Hökülür zarət zəhra. Hökülür zarət. Ölmə deyil Ali. Ay, ucadan desəm səzadır. Evimin səfası getdi, var idi çox ehtiyacım, əlimin əsası getdi, geyinib səfər libasin, Həsənin anası getdi, yetişibdi qəm qəm üstən, dili dağı dar əzəhra. Dili dağı dağı sen, səni qoymuşam, səni qoymuşam əlimlə, maşallah, səni qoymuşam əlimlə, bu gecə, bu gecə məzar əzəhra, bu gecə məzar əzəhra, gözümün yaşı dəmadəm, gözümün yaşı dəmadəm, hay hay hay, gözümün yaşı atan öləndən tutan olmadı əlimdən çəmənim solub cəfadən çıxıb əllərim külümdən kəm edib əhat həyadın düşəni de gül dilimdən mənə yox verən təsəlli eləyim nə çar zəhra eləyim nə çar səni qoymuşam səni qoymuşam əlimlə səni qoymuşam əlimlə bu gecə bu gecə məzar zəhra bu gecə məzar zəhra gözümün yaşı dəmadəm gözümün yaşı dəmadəm gözümün yaşı dəmadəm tökülür zar zəhra tökülür Salet saralıb xəza nə döndü yeri var deyin dübarə evimin çırağı söndü ola o firuzi gaurə ola o firuzi gaurə Amo düşmənim sevindi, amo düşmənim sevindi. Öz evində saldı möhnət, öz evində saldı möhnət. Əlini hisar əzəhra, əlini hisar əzəhra. Səni qoymuşam əlimlə. Səni qoymuşam əlimlə, bu gecə məzar zəhra, bu gecə məzar zəhra. Bir də səni qoymuşam əlimlə, hay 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 hay, maşallah, səni qoymuşam əlimlə, bu gecə məzar zəhra, bu gecə Şlamaz musibət, nə qədər dəxi varam mən Qırılıb niyası qəlbim, ürəcimdə bəs yaram var Əli kaş öləydi sənlə, Əli kaş öləydi sənlə
Hara mən gedim, haram var. Bu fena cehanda sensiz. Düşecek fişar zehra. Düşecek fişar zehra. Seni koymuşam elimle. Seni koymuşam elimle. Seni koymuşam elimle. Bu gece. Bu gece. Gözümün yaşı, gözümün yaşı, demadem. Gözümün yaşı, demadem. Dökülüm zara zehra, dökülüm zara zehra. Atma güzel bir şeyler, dememip selam. Gecinen kenal recetti olan alşina elide. Hamı üz dolandırıbdi baba bur mela elide. Bizi zahiriz selerde. Bizi zahir isteyenler çekilip kenara zehra. Çekilip kenara zehra. Seni koymuşam, seni koymuşam elimle. Seni koymuşam elimle. Bu gece, bu gece. Gör ne dedi Ali. Nece yanmayın bu derde, kesilip yol üstte çare. Sınıbonda zülmeliyle, kulağında kuş var. Gəmin üstdə qəm yarandı, İxlan zaman işarə. Çəkiri düşəndə yadı, Ürəcim şərar rəzər. Milad-ı Zəhra Əli buyurdu balalarım, Anoğuzdan nə nişanə qalıbdı, Gətirin qoyun göz qəbabına bir ağlıyor. İllər xanım Zeynəb durdu ayağa, ananın zəməm ağzın gətirdi. Ümmə Gülsüm durdu ayağa, ananın Quranın gətirdi. Hüseyin baxdı, dedi, Hüseyin can anandan sənənə nişanə qalıb, ay bala. Hüseyin durdu ayağa, getdi o zəra doğuyan köynəyi gətirdi. Qoydular göz qabağını, ağladılar, ağladılar, ağladılar. Əli üzün tutdu İmam Həsənə, balaca Həsənə. Həsən anandan sənənə nişanə qalıb, gətir qoy göz qabağınə. Həsən durmur da ayağa, dedi, yox baba, mən gətirməyim. Dedi, bala dur gətir, Zeynəb israr eylədi, Hüseyn israr eylədi. Bir Həsən getdi, o ucun sıxıb gəldi. Dedi, ata, hər kimin hədiyəsi var, əldə gözəmən neməti var. Anamı, məndə fəqət bir para quşvarəsi var. Əli nasli ananın təşdir qasın gətirdi.
dedi. Ali el ağladı. Hasan bu sene hardandı? Dedi atacan o günü iki zalim hanıma. Anama sili vuranda. Anamın üzü dedi divara. Sırgası düştü yere. Allahümme kulli veliyke Hüccet ibn el-Hasan salavatuk aleyhi ve ala abaih fi hazi saat ve fi kulli saat veliyen ve hafizah ve gayden ve nasirah ve delilen ve ayna hadda tuskinahu arzaka tevhen وتمديه فيها سبيلا ظهور امام زمان من بدن صلوات دیجم صلوات سوره حاضر دعاسمز امام دلسن انشاءالله امام زمانون سلامتلیق için ظهورنون تعجیل olması için صلوات زیش الله اللهم صل على محمد وعلى آل محمد. Göz yaşlarımızı götürek inşallah.